zirə dəmləməsi. Zirə kolunun yarpaqları 20-30 cm və hündürlüyü isə təxminən 50 cm-dir. Onun gövdəsi tüksüzdür və yarpaqları yaşıl rəngdədir. Gülləri isə kiçik və ağ rəngdədir. Yumurta şəkilli meyvəsi tünd qəhvəyi və yaxud azacıq sarıya çalır. Ən çox zirə İranda, Kirman şəhərində olur. Hazırlama qaydası. Bir yemək qaşığı qara zirəni bir çaynişdə 80 dərəcə Selsi temperaturda 15-20 dəqiqə dəmləyin. Zirə həzm sisteminin problemlərini, xüsusilə də qarın köpünü aradan qaldırmaq üçün xalq təbabəti dərmanıdır. Zirəni yemək və yaxud onun yağını içmək həzm sistemi problemləri, xüsusilə də uşaqların ağrılarında faydalıdır. İştahını artırmaq üçün yaşıl zirəni sirkə və su ilə qarışdırmaq yeməkdən öncə içmək lazımdır. Zirədən həddindən artıq istifadə etmək xroniki idiopatik problemə səbəb ola bilər. Zirə qalxana bənzər hormon sıçrayışları üzərində əsaslı təsirə malikdir və bu sıçramaların artmasına səbəb olur. Buna görə, qalxana bənzər vəzinin zəif çalışmasından əziyyət çəkən xəstələr üçün faydalıdır. Lakin, arıq olan və qalxana bənzər vəzisi olan şəxslər ondan həddindən artıq istifadə etməməlidirlər. Çünki, qalxana bənzər vəzinin fəaliyyətinin artmasına səbəb olur.